olmasın lan. Ayak yolunu sular, hamısı tökülür eve. Evde de 4 tane az yaşlı uşağım var. 3'ü kız uşağıdır, biri oğlandı. Hamısı xəstə düşüb. Özümün böyrəklərim xəstə düşüb. Hara hansı qurumlara zəng eləmişəm. Qaçqın.com-dan adam gətizdirmişəm. Evə girib qaçıblar. Deyiblər sən burada nətər yaşayırsan. Bir dənə məlumat yoxdur. Rövşən Rızayevə məktub yazmışam, zəng eləmişəm dəfələrlə. Bir adam baxmır. Ağdamdan olan məcburi köçkün Tunzalə Həsənova Dərnəgül qəsəbəsində yerləşən Bakı Slavyan Universitetinin yataqxanasında yaşayır. Şikayətçinin bildirdiyinə görə o 29 ildir ki, çox ağır şərtlər altında yaşayır. Problemin həll olması üçün dəfələrlə əlaqədar qurumlara müraciət etsə də ona heç bir köməklik olunmayıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Həsənova Tünzalə Fazil qızı, Ağdam rayonundan qaçqın düşmüşəm. Düz 28-29 ildir ki, bu binada yaşayıram. Yaşadığım ev gələndən buradır. İndi də bütün ikinci mərtəbədən axan ayaq yolunun suyu hamısı tökülür evə. Məni gətirib hökumət salıb evə, oturmuşam evdə qal. Amma xəstəlikdən baş alıb gedir evdə. Uşaqların qılçaları tutulub. Yatdığımız kravata baxın. Yatdığımız kravata baxın, bax. Döşəklər hamısı suyun içində, baxın. Bax, sıçan evdə baş alıb gedir, bax. Kravata baxın. Kravat qırılıb, altına vedrə qoymuşuq. Göydən sular daşır. Oradan evin ortasından ayaq yolunun suları hamısı tökülür evə. Evdə də 4 dənə az yaşlı uşağım var. 3'ü kız uşağıdır, biri oğlandı. Hamısı xəstə düşüb. Özümün böyrəklərim xəstə düşüb. Hara hansı qurumlara zəng eləmişəm. Qaçqın.com-dan adam gətizdirmişəm. Evə girib qaçıblar. Deyiblər sən burada nətər yaşayırsan. Bir dənə məlumat yoxdur. Rövşən Rızayevə məktub yazmışam, zəng eləmişəm dəfələrlə. Bir adam baxmır. İndi də həmişə uşaqlar çöldə olurdu, havada oynayırdılar. İndi də gəlib girmişik evə qardaş. Bax, yerdə baxın, bir köhnə xalça var. Atmışam yerə, hamısı suyun içində, baxın. Görün nə gündədir, bax, hamısı ayaq yolunun sularıdır. Bax, bunu deşiklərə baxın, hamısı sıçanlar gəlir, girir gecə evə. Bütün evlərin hamısına şey tıxamışam. Belə şey olar, baxmırlar da, baxmırlar. Baxın, bax, bura baxın. Bura, ayağımı qoymuşam suyun içində, bundan xəstəlik döyür. Koronavirus nə deməkdir, bu deməkdir də, bu deməkdir.